Salam əziz şagirdlər, hamınızı xoş gördük. Bugün sizinlə danışmalı olduğumuz mövzu kimyəvi reaksiya tənliklərinin cəbri üsulla əmsallaşdırılmasıdır. Əvvəla cəbri üsulu çox sadədən izah eləməyə çalışacağım. Yəni ilk tənliklərimiz həqiqətən sadə olacaq, amma sona doğru, yəni bugün 5 tənliyi nəzərdən keçirmək istəyirik. Sona doğru özünüz də tənliklərin çətinləşdiyini hiss edəcəksiniz. Əvvəla gəlin öncəliklə bir ön baxış keçirək və tənliklərin nəyə görə çətinləşdiyini aydınlaşdıraq. Əslində cəbri üsulda tənliklər reaksiyada iştirak edən elementlərin sayına görə çətinləşir. Məsələn, əgər reaksiyada 2 element iştirak edirsə, bunu cəbri üsulda çox rahat əmsallaşdırmaq olur. İştirakçıların sayı 3-ə çıxanda, burada azot, hidrogen və oksigen iştirakçılarımız 3 dənədir. Onda tənlik biraz çətinləşir. İştirakçı sayımız 4-ə çıxanda isə artıq tənliyimiz əvvəlkindən daha çətin olur. Və bir də bəzən belə tənliklər olur ki, burada da xüsusilə bəzi riyazi hesablamalar tələb olunur. Və nəhayət mən sizə belə bir ən çətin, daha doğrusu bundan daha çətin təbii ki tənliklər var. Mən belə çətin bir tənliyi də sona saxlamışam. İlk olaraq gəlin sadə tənliyimizdən başlayaq. Hər hansı bir tənliyi cəbri üsulla əmsallaşdıra bilmək üçün ilk öncə siz bir tənlik yazmalısınız. Yəni, təbii ki, bizim buradakı tənliyi mən bura yazmağa çalışıram. Yazırıq ki, burada fosfor. Bir qədər bunu böyütmək lazımdır. Burada biraz hazırlıq işləri görməmişik. Ona görə biraz problem yarana bilər. Bəli. Biz tənliyimizi yazırıq. Fosfor üstə gələk, kükürt və reaksiya nəticəsində alınır. P2, deməli, S, bura yuxarı. P2, S3. Bu şəkildə bir reaksiya tənliyimizi yazdıq. İkinci görməli iş bu reaksiya tənliyinin önünə şərti əmsallar əlavə eləməkdir. Artıq orijinal tənliyi mənə lazım deyil, mən onu silirəm. Bura ön tərəfə şərti əmsallar əlavə edirəm. Bunun qarşısına A yazıram, bunun qarşısına B yazıram, bunun qarşısına isə S yazıram. Bundan sonrası əvvəlkindən nisbətən biraz daha rahatdır. Görün, nə edirik? İlk öncə reaksiyada iştirak edən elementlərimizi tapırıq və çıxardırıq. Bunun üçün bunu bir balaca kiçildək ölçüsünü. Deməli, hardasa 48-dirsə mənə 28 bəs eləyər. Bəli, ilk öncə daxil edirik burada reaksiyada iştirak edən atomlarımı. Bu reaksiyada hansı atomlar iştirak edir? Fosfor iştirak edir və kükürt iştirak edir. İndi tənliyin sağında və solunda bu atomlardan nə qədər olduğuna baxıram. Tənliyin bu hissəsinə baxıram, görürəm ki, burada A qədər fosfor var. Onda yazıram ki, fosfor burada A qədər idi. Və tənliyin digər tərəfində nə qədər fosfor var? C vurulsun 2 qədər. Çünki fosforun indeksi C-dir və qarşıdakı əmsal fosforun indeksi 2-dir və qarşıdakı əmsal da C-dir. Ona görə buradakı miqdar C vurulsun 2 olacaq. Onda bura C, 2C yaza bilirəm. Və kükürdün qarşısında isə biz deməli yaza bilərik ki, burada B-dir, B bərabərdir. Deməli, bu tərəfdə kükürdün miqdarına baxıram, indeksi 3-dür və qarşısında isə C var. Onda yaza bilərəm ki, 3C. Bu şəkildə bunları yazandan sonra artıq növbəti işimə keçə bilərəm. Lakin bundan əvvəl istəyirəm bir də sizin üçün review eləyim. Review nəyə görə eləyim? Çox zaman anlaşılmır ki, biz bu yazılışları niyə yazırıq? Deməli, bu yuxarı zolağı qaytaraq müvəqqəti. Deməli, burada fikir veririksə, fosforun sayını mən işarələdim. A-nı A kimi. Bu tərəfdə isə fosforun sayının niyə 2C olduğunu bildirmək üçün bunu da burada işarələdim. Fikir verdikmi? Yəni, niyə bu, budur? Və burada da bunu bu şəkildə işarələyirəm, göy rənglə və bunu da burada işarələyə bilmirəm. Niyə işarələyə bilmirəm? Çünki bu C əslində həm buna aiddir, həm də buna aiddir. Yəni, bunu artıq bir qədər başa düşmək lazımdır. Biz buna başqa bir şey eləyə bilərik. Baxın, burada altdan xətt elə bilərəm. Underline çəkərəm. Bilərsiniz ki, deməli, bu C, buradakı C, deməli, underline və buradakı 2S, bu da bunu tamamlayır. Yəni, bunu da bura buna görə yazıram. Loro dildə belə deyək. Və nəhayət, yuxarı paneli təkrar yerinə bükək biz. Davam edək işimizə. Mikrofona əlim toxundu. Və indi gəlin burada bu tənlikləri həll eləyək. Bu tənlikləri həll eləmək üçün A-ya qiymət verib C-ni tapıram, C-yə də qiymət verib B-ni tapıram. Burada məsəl burasında ki, A-ya, B-yə, C-yə, yəni hansına ürəyiniz istəyirsə qiymət verə bilərsiniz. Amma verdiyiniz qiymət
elə olsun ki, digərlərinin daha çox elementini tapıb çıxara biləsiniz. Yəni, burada bir qədər şaşkı oynayırsınız və ya belə deyim, sudoku oynayırsınız. Bu cür oyunların taktikalarından istifadə eləyə bilərsiniz. Məsələn, mən bunu həmişə sudokuya bənzədirəm. Çünki həqiqətən də gələcəyi görən bir strategiya lazımdır. İndi mən burada A-ya 1 desəm, təbii ki, C yarıya düşür. Yəni 0.5 düşür. Ona görə mən burada birbaşa C-yə 1 deyirəm. Deyirəm ki, bu tənliyi üçün C bərabərdir 1 olsun. C 1 olanda əgər A bərabər idisə, deməli 2C-yə, 2-ni vururam C-nin qiyməti olan 1-ə və A-nın qiyməti olaraq 2 tapıram. A-ya 2 tapdım mı? C-də 1-dir. İndi məndə qalır aşağıda bir dənə B. B-ni də tapmaq üçün B bərabərdir. 2C asılılığından istifadə edirəm. 3C asılılığından istifadə edirəm. 3-ü də vururam C-nin qiyməti olan 1-ə və nəhayət 3 almış oluram. Və beləcə mən bütün əmsallarımı neynəmiş oldum? Tapmış oldum. Bu şəkildə bütün əmsallarım hazır. İndi gəlin görək, bu əmsallar doğrudan da mənə lazım olan əmsallardırmı? Bunu eləmək üçün bunun bir kopyasını çıxardıram. Gətirirəm bir qədər aşağı hissədən yerləşdirirəm. Və bütün deməli, içərdəki rənglərdən canımı qutarıram. Tənlik boş qalır. Və underline-lardan da can qutarıram. Və indi A-nın C-nin qiymətlərini yerinə yazıram. A-nın qiyməti üçün 2 tapmışdım, yazdıq. B-nin qiyməti üçün tapmışdıq 3. Bunu da bura yazdıq. Və C-nin qiyməti üçün tapmışdıq 1. Onu isə yazmırıq. Gəlin görək düzdür mü? Təbii ki, 2 fosfor burada var. Fikir veririk. 2 fosfor burada var. Və 3 kükürt burada var. 3 kükürt də burada var. Deməli, bu tənlik tamamilə doğru əmsallaşdırılıb. Bu bizim birinci nümunəmiz idi. İndi isə davam edək ikinci nümunəmizlə. Davam edirik. İkinci tənliyi olaraq bizdə belə bir tənliyi var. Amoniak oksidləşir və NO plus su alınır. Bu tənliyin birinci tənlikdən əsas fərqi ondan ibarətdir ki, bu tənliyimizdə artıq bizim reagentlərimizin, daha doğrusu reagent yox, elementlərimizin sayı 2 deyil, 3-dür. Orijinal tənliyi siləcəm və bura həmin tənliyi yazacağım. Yazıram ki, deməli, NH3 üstə gələk O2 və reaksiyadan alındı NO üstə gələk H2O və yuxarı. Bəli, bu şəkildə yazdım və reaksiya tənliyini düz yazdığıma görə yuxarıdakı orijinal tənliyi silirəm, bizim tənliyimizi onun yerinə yerləşdirirəm. Yenə də az öncə öyrəndiyimiz kimi birinin qarşısına A, digərinin qarşısına B, digərinin qarşısına C, digərinin qarşısına D yazırsınız. Əgər varsa F, G, H və bu cür hərfləri ard-arda yazıb gedə bilərsiniz. Yəni, burada bir sıkıntı yoxdur. Sonra isə az öncə etdiyim kimi elementlərin sayını və həmin elementləri A ilə B ilə ifadə etmək üçün tənlikləri yazacağım. Bunun üçün də bu dəfə hansı elementlər iştirak edir, buna baxıram. İştirakçı elementlərim azotdur, hidrogendir. Ardınca gəlir oksigen. Bu dəfə 3 dənə element iştirak edir. Ona görə əvvəlki tənlikdən biraz daha çətin olacağını gözləyirik. Azotun miqdarı nə qədərdir? Sağ tərəfdə, sol tərəfdə daha doğrusu azotun miqdarı A-dır. A-nı bura yazırıq. Sağ tərəfdəki azotun miqdarı isə nədir? S-dir. S-ni də bura yazırıq. Yəni, dolayısıyla, baxın, burada A-nı görürsünüzsə yəqin ki, bax, bu A-nın miqdarı, biz bunu işarə edək gəlin. Deməli, biz bunu bu rənglə işarə edək. Bir dəqiqə işarəmizi götürmədi, çünki biz onu seçməmişdik belə. Bu şəkildə bunu işarələdik, tənliyin bu tərəfində azotu və tənliyin bu tərəfində də azotun miqdarını yenə də işarələdik. Yəni, bu, bunu göstərir, bunu bir daha qeyd eləmiş olduq. Və A-nın C-yə bərabər olduğunu biləndən sonra hidrogenə keçirik. Hidrogendə isə məsələ nədir? A-nın qarşısında olduğu indeksdə 3 var, ona görə də burada yaza bilirəm 3A bərabərdir. Tənliyin o tərəfində harada hidrogen var? Baxın, burada D-ni vurublar 2-yə. 2D qədər hidrogen var. Ona görə də bura gətirib yazıram 2D. Oksigenə baxıram. Oksigen tənliyin bu tərəfində B vurulsun 2-dir. Çünki oksigen indeksində 2 var. Və dolayısıyla burada 2B-dir. 2B bərabərdir. Digər tərəfdə oksigenim isə mənim, baxın, burada maraqlı bir məqam var. Buna diqqət yetirək. Baxın, burada C qarşısında 1 var. Yəni C-nin özüdür. Bura yazaq və üstə gəl qoyaq, fikir verin. Burada isə D yenə də indeksində 1 var. Yəni D var. Fikir verirsinizmi? Yəni oksigen 2 yerdə olduğu üçün C vurulsun 1 ilə D vurulsun 1-i, yəni C ilə D-ni toplamalıyam oksigenin sayı üçün. Bura qədər
Hər şey qaydasındadır. İndi gəlin növbəti əməliyyatlarımıza keçək. Növbəti əməliyyat bildiyiniz kimi bunların tapılması əməliyyatıdır. A-nın, B-nin, S-nin, D-nin. Yenə də burada taktika işlətmək lazımdır və elə eləmək lazımdır ki, biri bir digərini daha tez gətirib çıxarsın mənə. Məntiqlə fikirləşirəm. Deyirəm ki, əgər mən bu reaksiyada C-nin qiymətini tapsaydım nə olardı? C-nin qiymətini tapsaydım A-nı tapmış olurdum və A-nı tapandan sonra da D-ni tapa bilərəm və belə-belə də işləyib gedə bilərəm. Gəlin başlayaq. A-ya ilk öncə qiymət verək 1 olsun. A-ya qiymət verən kimi C A-nın qiymətini alır. Çünki bir-birinə bərabərdirlər. Bunlar qiymət aldılar artıq. İndi 3 A əgər 2 D-yə bərabərdirsə, mən yaza bilərəm A-nın qiyməti 1-dir. 3-ü 1-ə vurub yaza bilərəm 3 bərabərdir. 2 D var orada. Deməli 2 vurulsun nəyə? D-yə. İndi isə davam edirəm. Əgər 2 D bərabərdirsə 3-ə, onda D-nin özü də burada bərabər olmalıdır. 3 bölünsün 2. Əgər kəsir aldınızsa, kəsirləri elə kəsir kimi də saxlamağınızı məsləhət görürəm. Ona görə ki, o kəsirlər sonra bizə lazım olacaqlar. Məsələn, 3 bölünsün 2 yazıram və onu normalda kəsir kimi tanımalı idi, indi tanımadı, bilmirəm niyə. Və bunu bu şəkildə burada kəsir kimi saxlayıram. Aldığım qiymətləri ilk öncə rəngləməyə başlayıram ki, bilim hansı qiymətləri tapmışam və hansı qiymətləri hələ tapacam. Yenə də bunların rənglərlə, göstərərlə sonra davam edirəm. Məndə nə qalıb? A-nı tapmışam, B-ni tapmamışam. Deməli, biz B-ni tapa bilərik. B-ni tapmaq üçün nə edirik? Yenə də bir dənə hesablama boksu gətiririk, yerləşdiririk bura. Burada axırıncı B-ni tapmaq üçün bizim bir tənliyimiz var idi. Yazmışdıq ki, 2B bərabər idi. C üstə gələk nəyə? D-yə. Artıq C-ni də bilirəm, D-ni də bilirəm. Onda artıq B tapıla bilər. Onda yazıram ki, 2B bərabərdir. C-nin qiyməti 1 idi. 1 üstə gələk. D-nin qiyməti də 2-də 3-dür. Ona görə də yazıram ki, 3 bölünsün nə? 2. 3 bölünsün 2. İndi burada bilirsiniz ki, bu cür problemləri həll eləmək üçün mən 1-i 2-də, belə deyək də, 2-də 2 kimi göstərməliyəm. Bunun üçün də əslində riyazi simvollardan da istifadə eləmək olar. Gəlin, istəyirsiniz, riyazi simvollarımızı istifadə eləyək və daha maraqlı bir mənzərə alınsın. Deməli, insert menüsünün içərisindən equation gəlirəm və equation-da 2 dənə kəsir götürürəm. Bu kəsirimin biri, homa gələk, bu kəsiri bir qədər böyüdək və bu şəkildə. İndi, buradan kəsirin qarşısında əməliyyatlarımı yazım. Yazım ki, 2B bərabərdir. Bu kəsirin deməli üzərinə yazıram 2, aşağısına da yazıram yenə 2 və bu kəsirin üstünə gələcəm. Plus işarəsi qoyaq burada. Bu kəsirin üstünə gələcəm. S və V, bu plus mənə lazım deyil. Bərabər də silək və burada isə yazacam ki, 2-də 3 kəsiri. Yəni, kəsirin üstündə artıq 2 deyil, 3-dür. Məxrəcləri eyni olan 2 kəsiri toplayanda bunu bilirsiniz artıq riyaziyyat kursundan. Bilirsiniz ki, 2B bərabər olacaq. Deməli, 2-də 5-ə. Yəni, bunu bu şəkildə neynədim? Sildim və kəsirin yuxarı hissəsinə yazdım ki, 5. Bunu da yazdıq. Artıq 2B bərabərdirsə 2-də 5-ə, B-nin nəyə bərabər olduğunu düşünürəm ki, hiss edə bilirsiniz. B-nin nəyə bərabər olduğunu tapmaq üçün B bərabər olacaq bizdə. Burada biraz düzgün gəlmədi. Gəlin, bunları qoyaq qırağa. Biz davamını yazaq. Deməli, bunu qoyduq bura. Bunu da qoyduq bunun altına. 2B-nin qiymətini tapmışıq artıq. İndi, bizə lazımdır ki, B-nin özü ilə işləyək. Ctrl-C-V. Bunu bunun qarşısına yazaq. 2-ni silək. Deməli, 2-də 5 kəsrini bölməliyəm nəyə? 2-yə. 2 nöqtə böləklə yazaq hələlik bunu. Sonra, obrisi bölə işarəsindən istifadə eləyərik. Mən bu 2 nöqtəni klaviaturada tapsam, bəli. Bölək nəyə? 2-yə. Bunu 2-yə bölmək üçün, artıq mən təzdən yazmayacam, elə bunun üzərində göstərəcəm. Bilirsiniz ki, 2-ni ifadə eləməliyik kəsir kimi. 2-ni kəsir kimi ifadə eləyəndə 2 bizə hansı kəsiri verər? 2 təbii ki, bizə, deməli, məxrəcində bütün ədədlərin 1 durduğu üçün bizə 2 belə bir kəsir verir. Bunu bilirsiniz artıq. Və burada bu kəsiri bu kəsirə bölmək,
birinci kəsri ikinci kəsrin tərsinə vurmaq deməkdir. Onda deməli, mən bunu vuraq işarəsi ilə əvəz edə bilərəm və burada da kəsrimi tərsinə çevirə bilərəm. Yəni, belə deyək, 2-də 1 yaza bilərəm 1-in yerinə. Hə, burada 2. Və burada artıq vurandan sonra, aydın məsələ ki, B-nin qiyməti bərabər olacaq 4-də 5-ə. Bir kəsri də yerləşdirək bura və kəsrin məxrəcində bizdə olsun, deməli, 4, kəsrin sürətində də olsun 5, yəni sürəti sürətə, məxrəcdə məxrəcə vururuq. Və nəhayət, uzun sözün qısası, yəni uzun əhvalatın yekunu olaraq biz burada B-nin qiymətini alırıq, deməli, 4-də, bu şəkildə, 4-də 5 olaraq almış oluruq. Artıq bizim əlimizdə bir çox qiymət var. Baxın, ilk öncə bilmək lazımdır ki, bizim əlimizdə artıq B-də var. Bu B-nin də qiymətini bilirik. A-nı da bilirik, B-ni də bilirik, S-ni də bilirik və D-ni də bilirik. Amma bir problem var ki, bəzi qiymətlər kəsrləndi. Bu problemi necə həll eləmək olar? Təbii ki, çox sadə. Bunu eləyə bilmək üçün həmin qiymətləri ilk öncə burada yerləşdirmək lazımdır ki, görək o qiymətlər nəyə bərabərdir. Baxın, ilk öncə yazıram ki, A bərabərdir. Biraz A-mızı dəyişdirək. A bərabərdir. A-nın qiyməti 1 idi. Yazdım bura. B bərabərdir. Bunu silək. Bu B bizə kiçik lazımdır. B bərabərdir deməli 4-də 5. Yəni 5 dropla yazırıq. Orada 4 yazırıq. Belə. Və C-nin qiyməti isə bərabərdir bizdə 1-ə. Bunu da yazdıq. A, B, S və D-nin qiyməti də bərabərdir. Bildiyiniz kimi 3 dropla bölək 2-yə. İndi bu cür qiymətlər təbii ki əlverişsizdir. Ona görə də mən bu qiymətləri deməli çevirməliyəm tam ədədlərə. Bunun üçün etməli olduğum əməliyyat bunların hamısını hansısa bir ədədə vurmaqdır. Mən burada vurma məqsədi ilə hansısa bunların hamısını məxrəcləri ixtisar geçsin deyə nəyəsə vuracam. Nəyə vuracam? Təbii ki vurmalı olduğum ədəd, bir dənə word art gətirək. Burada həmin o vurmalı olduğum ədədi göstərək. Vurmalı olduğum ədəd təbii ki 4-dür. Deyə bilərsiniz ki, niyə 4-də vururam? 4-də ona görə vururam ki, deməli, biraz deyəsən böyükdür. Kiçildək. Bəli. Bunu 4-də ona görə deməli vururam ki, orada mənim maksimum məxrəcim 4-dür və həmin 4 məxrəcdə qalmasın deyə mən bütün kəsirləri 4-də vururam. Biri 4-də vuranda 4 qaldı. Burada bildiyiniz kimi məxrəci ixtisar getdi 5-in özü qaldı. Burada 4 oldu. Burada isə 3-ü 2-yə deməli böldük və 3-ü 2-yə bölmədik daha doğrusu. Yəni 2-yə vurduq. Məxrəclə 4 ixtisar getdi və yuxarıdakı ədəd qalan 2-yə vuruldu. Yəni belə deyək də 4 məxrəcdəki 2 ilə ixtisar gedir. 4-ün yerində 2 qalır. 2-ni də təzdən sürətdəki 3-ə vurursuz. O deyilir 6. Mənim yekun əmsallarım bunlar deyil, bax bunlardır. İndi isə bunları tənlikdə yerinə yerləşdirməyin vaxtıdır. Gəlin görək, düz eləmişik, yoxsa yox. Bunu eləmək üçün burada bir təmizlik işi aparacağım, no color deyirəm və qiymətləri gətirib yerinə verirəm. Yuxarını bağlayaq. Qiymətləri gətirək, yerinə verək. A-nın qiyməti 4 idi, 4-ü bura yazdıq. B-nin qiyməti 5 idi, 5-i gətirdik, bura yazdıq. C-nin qiyməti, deməli, 4 idi yenə də, 4-ü gətirdik, bura yazdıq. Və D-nin qiyməti isə 6 idi, 6-ını da bura yazdıq. Baxaq görək atomların sayı düzdürmü? Burada 4-dən azot var, burada 4-dən azot var. Burada 4 vurulsun 3, 12 dənə hidrogen var. Burada 6 vurulsun 2, 12 dənə hidrogen var. Burada 5 vurulsun 2, 10 dənə oksigen var. Burada 4 dənə oksigen var. Burada isə 6 dənə oksigen var və cəmi eləyir. Belə deyək də 10 dənə oksigen. Və deməli, tənlik tamamilə düzgün əmsallaşdırılmışdır. Və bunları bir qədər aşağı çəkək ki, rahat olsun görmək və baxmaq və bu qədər. Bu da bizim növbəti tənliyimiz. İndi isə keçək bir digər tənliyimizi əmsallaşdırmağa. Burada belə bir maraqlı reaksiya var və digərlərinə nisbətən bu reaksiya tənliyi biraz qəliz ola bilər. Çünki çevirmələr biraz maraqlıdır. Gəlin ilk öncə reaksiya tənliyimiz üçün bunu götürək və gətirək, yerləşdirək bura və həmin reaksiyanı yerləşdirək bu boksun içərisində. Sonra görək biz onunla nə edə bilərik.
Bizdə nə var? Koprium, ferium, S deməli 2 var bizdə. İndeksə düşdük. 2 üstə gələk O2 var. Bunu da bu şəkildə yazdıq. Və burada koprium oksiddi. Üstə gələk ferium deməli 2 O3 alınıb. Və üstə gələk SO deməli 2 alınıb. Belə bir reaksiya var. Super. Və düz yazmışıqsa yuxarıdakini silirəm. Düzdür. Yuxarıdakini sildik və bunu yerləşdirdik yuxarı hissiyə. Yuxarı hissiyə yerləşdirəndən sonra qarşısına əvvəlki qaydaya uyğun olaraq A, B, C və D hərflərini yazıram. Görən biri də var, ona da götürüb yazıram ki, Y. Fikir verin, artıq ABCD-nin sayı artır. Əslində bu sayın artması problem deyil. Problem oradadır ki, elementlərin sayı artır. Yəni, bu sayın artması sizi qorxutmasın. Bunlar təsəlli olunur. Amma elementlərin sayı artanda düzdür. Biraz işimizi çətinləşdirə bilir tənlik. İndi isə gəlin, burada olduğu kimi elementlərimizi tapa bilxaq. Görək, nə qədər elementimiz var. Baxıram, görürəm ki, tənlikdə iştirak edir mis, tənlikdə iştirak edir dəmir, iştirak edir kükürt və iştirak edir oksigen. Deməli, 4 element iştirak edir. Görək, indi bunu necə əmsallaşdıra biləcəyik. Miqdarlara baxıram. Tənliyin bu tərəfində misdən var A qədər, A qədər mis. Bərabər də o tərəfdə misdən var C qədər, başqa da bir mis yoxdur. Dəmirə gəldim. Dəmir bu tərəfdə A qədərdir və o tərəfdə də dəmir, baxın, 2D qədərdir. Niyə? Çünki D qarşı da əmsaldır, 2 isə indeksdir. Və bunlar bir yerdə dəmirin miqdarını eləyirlər 2D. Kükürdün miqdarına gəldik. A-nı buradakı 2 indeksə vuracam. O olacaq məndə 2, deməli A. Və o tərəfdə isə kükürdün miqdarı, baxın, SO2-dəki kükürtdür və Y qədər eləyir. Və bu qiymət də bərabər olur nəyə? Y-yə. Oksigenə gəldik. B-ni vururam 2-yə. Baxın, burada 2B yaza bilərəm. 2B yazdım. Bərabərdir. Tənliyin o tərəfində hər yerdə oksigen var. Fikir verirsinizmə? Burada da var, burada da var, burada da var. Yəni, hamısında olduğu üçün bir-bir toplayıram. C-ni vururam 1-ə. C-nin özü eləyir. Üstə gələk. Burada da yenə oksigen var. D-ni vururam 3-ə. 3-D eləyir. Üstə gələk. Və burada Y-ni vururam 2-yə. O da eləyir 2-Y. Bu şəkildə hamısını yazıb çıxartdım və indi görək bunlarla neynəyəcəyik. Bunlar hazır. İndi gəlin burada tapma əməliyyatımıza başlayaq. Tapma əməliyyatına başlayanda bir qədər ağıllı strategiya işlətmək faydalıdır. Gəlin indi görək, burada hansına bir qiyməti versəm, mənə daha çoxunu tapıb çıxardar. Baxıram, əgər A-ya qiymət versəm, A mənə ancaq C-ni çıxarar və A mənə D-ni çıxaracaq, amma D düşəcək kəsrə. D kəsrə düşməsin deyə elə birbaşa D-ni taparam ki, A-nı tapsın, o da C-ni tapsın. D-nin qiyməti olaraq, mən burada 1 versəm əgər, D-yə 1 versəm, A bərabərdir 2-D ifadəsindən, A-nın qiyməti üçün təbii ki alacam 2, C-də A-ya bərabər olduğu üçün C-də alınır buradan 2. Yəni, bir taşla 3 quş, necə deyirlər? Üçünü birdən artıq tapmışam, qiymətlərini müəyyənləşdirmişəm. Bunu qoyduq qırağa. Bu bizdə. Bu cəbdə düşlər demiş. Bu cəbdə. İndi davam edirik. Bizdə burada tapılmayan nə qaldı? A-nı bildim, C-ni bildim, D-ni bildim. B deyir ki, mən tapa bilməzsiniz. Aha, gəlin B-ni tapaq. Ctrl-V, bunu bir dənə də bura yapışdırdıq. Bu şəkildə. İndi B-ni tapmaq üçün B-nin qarşısındakı ifadəni götürürəm. Qalın hamısını təbii ki, silirəm. İndi B-nin qarşısındakı ifadə belə bir ifadədir. Bu ifadə üçün də 2B bərabərdir yazıram təzdən. C-nin qiymətini bilirəm. 2-di qoyuram yerinə tez. Üstə gələk. D-nin qiymətini bilirəm. 1-di. 1-i 3-ə vururam. Bu 3 eləyir. Üstə gələk. Y-nin qiymətini tapa bilmişəm mi? Y-nin qiyməti yoxdur. Bu gözləsin. Gedim Y-ni tapım. Y-ni tapmasam təbii ki onu eləyə bilmirəm. Y-nin qiyməti üçün də burada balaca bir tənliyim var. O tənlikdən istifadə edəcəm. Bu Y-nin qiymətini də sizin üçün tapacağım. Deməli, bunu biraz bu tərəfə çəkək. Y-nin qiymətini də sizin üçün tapacağım. Bax, burada. Y-nin qiymətini tapmaq üçün mənə lazımdır, bax, bu gördüyünüz tənlik. Çünki burada A var və mən A-ya əsasən Y-ni tapa bilərəm. Əgər 2A Y-yə bərabərdirsə, bu zaman avtomatik olaraq Y-nin üçün yaza bilərəm ki, 2A və A-nın qiyməti 2 olduğu üçün Y-nin qiyməti çıxacaq 4. Bura aydındır. Artıq məndə Y-nin də qiyməti var, ona görə də buranı rahat yaza bilirəm. Deməli, Y-nin qiyməti 4-dürsə, 2-ni də 4-də vururuq. Bu da eləyir nə qədər? 8. İndi baxaq, görək nə var əlimizdə? 2D, belə deyək, B daha doğrusu, 2B.
bərabərdir. Beynən dilin qarışdırmışam siz üzrü sayın, heç fikir vermirəm bayaqdan nə deyirəm. 2-nin üstünə 3 gəlirik, 6 eləyir. 6-nın üstünə 8 gəldik, 13 elədi. Burada 13 alındı. Belə. İndi B-nin özünü tapmaq istəyəndə görürəm ki kəsrim var. Baxın, B-nin özünü tapmaq istəyirəmsə əgər 13 drop işarəsi 2 və belə. Bu kəsrlərə dəyməyin. Yəni harda kəsr alınıbsa bu xoşbəxtçilikdir. Ona dəyməyin. Bu yenə də kəsr kimi də qalsın. Belə, yəni qiymətləri də gəlin işarə eləyək hamısını ki əlimizdə nə var, nə tapmışıq, home-a keçək və bunu da işarə eləyək göy rənglə və B-nin də qiymətini işarə eləyək göy rənglə. İndi bütün qiymətlərim var, amma biri kəsirdədir. Bunu kəsirdən qutarmaq lazımdır. Onu kəsirdən qutarmaq üçün qiymətlərimi yenə də yazacağım burada aşağıda. Yazacağım ki, A bərabər olmuşdu. Bir dəqiqə, A kiçildək. Deməli, A bərabər olmuşdu. Deməli, 2-yə. B bərabər olmuşdu. Neçə idi B? Ardadır 13. Belə deyək də, böl 2. 13 bölünsün 2-yə. C bərabər olmuşdu. C-ni tapsaq 2-dir. Deməli, C bərabərdir 2-yə. Və A, B, C, D-ni tapaq. D bərabərdir bizdə 1-ə. A, B, C, D-ni tapdıq. İndi bunları bu kəsirdən xilas eləmək üçün bizə lazımdır vuruq. Vuruq bizdə nə olacaq? Baxın, bu vuruğu buradan mən yenə də götürürəm. Ctrl-C və vuruğu gətirirəm bura. Ctrl-V. Vuracağım ədəd bu dəfə deməli 4 deyil. 4 çünki bunun üçün böyükdür. Kəsrimin məxrəci 2 olduğu üçün vuracağım ədəd də 2-dir. Bunu 2-yə vurandan sonra aldığım cavabları təbii ki təzdən qarşı hissədən yazacağım ki görüm necə olur. A-nın qiyməti 2 idi. Artıq 2-ni 2-yə vurmuşam. Burada 4 var. Burada 2 xisar gedib məxrəclə 13-ün özü qalıb. Burada 2 idi. 2-ni 2-yə vurdum. Yenə 4-üm var. Və burada D-nin qiyməti üçün də 1 idi. Artıq 2-yə vurmuşam. Olub məndə 2. Əmsallar hazırdır. Gəlin indi həmin o hörmətli əmsalları tənlikdəki yerlərinə yerləşdirək və görək tənliyimiz nəyə oxşuyur. A-nın qiymətini tapmışam 4. 4-ü yerləşdirdim. B-nin qiyməti üçün tapmışam 13, 13-ü yerləşdirdim. C-nin qiyməti üçün tapmışam, deməli, nə orada? 4-dür deyəsən. Bəli, 4 tapmışam və D-nin qiyməti üçün tapmışam A, B, C. D-nin qiyməti üçün tapmışam nə? 2, bəli. Və Y-nin qiymətini burada unutmuşam. Gəlin, onu da yazaq. Y-nin qiyməti də var məndə. Y-nin qiyməti bərabər idi burada 4-də və təbii ki, burada isə 2-yə vurulandan sonra Y-nin qiyməti indi bizdə 8-dir. 2-yə vurulublar axı hamısı, bunu bilirsiniz. Yəni, burada vuruğa görə. Və nəhayət Y-nin qiymətini də yətirdim yerinə, yerləşdirdim. Bu da oldu 8. Və indi gəlin sayaq. Bu tərəfdə 4 dənə mis var, burada 4 dənə mis var, 4 dənə dəmir var. 2 vur 2, 4 dənə dəmir var burada da. İndi kükürdə gəldim. 4-ü vurdum 2-yə 8 dənə kükürt var. 8 kükürt də burada var. Oksigeni 13-ü vurdum 2-yə elədi 26. 26 oksigenin 4-ü burada var. 6-sı burada var. 10 eləyir. 8-i də burada. 8-i 2-yə vuram 16. 10-da üstünə 16 eləyəndə 26 eləyir. Və deməli bu tənliyi də tamamilə düzgün şəkildə əmsallaşdırmışıq. İndi isə keçək növbəti nümunəyə. Növbəti tənliyimizlə davam edirik. Belə bir tənlik verilib, NH4OH-a bromla təsir olunub, NH4 brom, N2 və su alınıb. Yenə də biz bu tənliyi keçirdirik belə bir qəlibin içərisinə və başlayaq onu işləməyə. Deməli, burada yazıblar ki, NH4, deməli OH, üstə gələk, brom 2 və bir dəqiqə, bərabərdir, deməli NH4. Brom, görün brom yazacaq mı? Brom, üstə gələk N2, üstə gələk H, deməli 2O. Tənliyimiz belədir, səhv yoxdursa əgər brom NH4OH, N2OH, yo, düzdür. Orijinal tənliyi silirəm və bu tənliyi yerləşdirirəm onun yerinə. Və indi isə mənə lazımdır ki, yenə də əvvəlki qayda ilə qarşılarına ədədlər əlavə eləyim. Ədədlər deyəndə şərti, rəqəmlər, işarələr belə deyək. A-nı buraya əlavə eləyirik, B-ni buraya əlavə eləyirik, C-ni buraya əlavə eləyirik. Azotun qarşısına D düşür və burada Y düşür.
Yəni siz bunu başqa ədədlər də əlavə edə bilərsiniz. ABCD-yə əlavə eləmək məcbur deyil. İstəyirsiniz dostlarınızın baş hərflərini əlavə eləyin. Yəni əsas odur ki, tanıdığınız, bildiyiniz hərflər olsun. Və nəhayət gəldim buradan elementlərimi tapıb çıxarmağa. Görün bu tənliyin içərisində hansı elementlər və nə qədər iştirak ediblər. Görürəm azot iştirak edib. Sonra ardınca hidrogeni görürəm. Onun ardınca oksigeni görürəm. Onun ardınca hidrogeni görmüşdüm və bromu görürəm yeni element kimi. Belə. İndi gəlirəm bura baxıram. Azot üçün görüm nə var? Azot üçün görürəm bu tərəfdə A var və başqa azotda yoxdur. Onda deməli azot üçün A bərabərdir. Tənliyin o tərəfinə gəlirəm. O tərəfində isə azotdan C qədər var. C. Başqa azotum var mı? Var. Üstə gələk. Orada D-yə fikir verin. İndeks də 2-dir. Onda 2D-də orada azot üçün var. Hidrogenə gəldik. Hidrogen tənliyin bu tərəfində. Baxın, burada biraz qəliz məqam var. Qəliz deyəndə çaşdırıcı bir məqam var. Baxın, burada 4 dənə hidrogen var. Burada da 1 dənə hidrogen. Yəni, A-nı vurmalı olduğunuz hidrogen sayı 5-dir. Ona görə mən burada 5A yazıram. 5A bərabərdir. Bu tərəfdə, deməli, hidrogen sayımız 1-i buradadır. 1-i deyəndə 4-ü buradadır. Yəni, 4C. Buraya yazaq, deməli, 4C. Üstə gələk. Burada isə hidrogen sayımız, fikir verirsinizsə, Y vurulsun 2. Yəni, 2Y-dir. Ona görə də bunu burada yazırıq. 2Y. Hidrogen sayını da tapandan sonra keçirik oksigen sayına. Oksigen sayımız tənliyin bu tərəfində A qədərdir. A qədər oksigen bərabərdir. Tənliyin o tərəfində isə Y qədər oksigen var. Yəni A bərabərdir Y oksigen üçün. Broma gəldik. Brom burada 2 vurulsun B qədər. Bu tərəfdə brom var. 2B bərabərdir. Orada başqa bromumuz var mı? C-ni broma vuracağım və deməli C qədər də orada brom var. Və buradan baxıram ki, başqa da bir unutduğum, belə deyək də, element yaddan çıxan hansısa bir ABCD yoxdur. İndi isə bunu bir qədər irəli sürüşdürüb, burada bir səliqə səhman yaradıram, əladır. İndi isə gəlin, bu ifadələri hesablayaq. Ctrl-C-V və bunu gətiririk, qoyuruq bura. Baxın, ilk baxışdan heç kim adama gəl-gəl demir, yəni çox gəliz bir məsələdir. Hansını əvəz edəsək, daha çox, belə deyək, daha məhçulu açığa çıxara bilərik. Əsas məqsədimiz budur. Burada A, Y-yə bərabərdir. Yəni, A-ya və Y-yə hansısa birinə qiymət versək, bir digəri ortaya çıxacaq. Bunu görürük. Ona görə də gəlin, elə biz A-nın Y-nin birinə bir verməklə başlayaq. Yəni, yazaq A bərabərdir 1. A-ya 1 yazırıq və Y A-ya bərabər olduğu üçün Y də bərabər olur oradan. 1-ə. Bunlar hazırdır. İndi növbəti olaraq mən elə bir ifadə axtarıram ki, oradan bir digərini tapıb çıxara bilək. Görürəm ki, hidrogenin qarşısındakı ifadə mənə gəl-gəl deməyə başlayır. Görün, eynirik. Götürürük bunu, keçiririk bu tərəfə. Hidrogenin qarşısındakı ifadəni bura yazıram. Hidrogenin qarşısındakı ifadə nə idi? 5A bərabər idi. Deməli, 4C üstə gələk 2Y. Bu ifadədə mənim bildiklərim var. Gəlin, bildiklərimi yerinə yazım. A-nın qiymətini bilirəm. Bilirəm ki, 1-dir. 5-i vururam 1-ə, bu eləyir 5. 5 bərabərdir. 4 hissəni hələ bilmirik. Üstə gələk, Y-nin qiyməti 1-dir. 2-ni də buraya vurdum, 2 elədi. Onda deməli, 4 hissənin qiyməti 4 hissə özü bərabər olacaq. 5 çıxılsın 2 eləyir 3. Və hissənin öz qiyməti bərabər olur. Deməli, 3-ü bölürsünüz 4-də. Yəni, 3, drop işarəsi 4. Kəsirlərdən xoşumuz gəlir. Kəsirlərə nə edirik? Dəymirik. Təbii ki, hələlik. Homa gəldik və bunları rəngləyək ki, sonra bilək hansıları tapmışıq, hansıları hələ tapa bilməmişik. Onları sonra itirməmək üçün işarələyirəm. Və artıq mən A-nı bilirəm, deməli C-ni bilirəm, B-ni tapa bilərəm. Fikir verirsinizmi? B artıq özünü göstərməyə başlayır. B-ni tapmaq üçün yenə bir qutucuq götürürəm və bu qutucuğu gətirirəm bura. Yazıram ki, 2B bərabərdir C-yə. Əgər 2B C-yə bərabərdirsə, bu zaman C-nin qiyməti məndə 3 böl 4-dü idi. Onda yaza bilərəm ki, 2B bərabərdir 3, belə deyək, kəsirlə bölünsün nəyə? 4-ə. Əgər 2B buna bərabərdirsə, görürüz kəsir avtomatik tanılır. Yəni, bəzən tanıyır, bəzən tanımır. Bayaq demişdim, orada tanımamışdı. Deməli,
İki B bərabər de 3'de 4 isə əgər, mən artıq kəsirlərlə işləməyə başlaya bilərəm. Deməli, burada mən kəsirlərlə işləmişdim, yadıma gəlir. Buradaki kəsir ifadələrindən birini Ctrl-C eləyirəm və getirirəm bura, yerləşdirirəm. Bunun üzərində işləyək. 2B bərabərdirsə əgər, deməli, bu hissədə bizim qiymətimiz nə idi? Yuxarıda 3 idi, aşağıda isə 4 idi. Əgər 2B buna bərabərdirsə, B bərabər olacaq, B-nin özü. Burada təbii ki, bir dənə bizdə bölmə işarəsi olmalıdır. 2 nöqtə tapa bilsək, böldük, bəli. 2 nöqtə böləklə 2-ni necə göstərə bilərəm? 2-ni təbii ki, belə göstərə bilərəm. Bak, burada yazaram 2, kəsirin aşağısında yazaram 1. Bunu bayaq demişdik, biraz təkrar olur, olabilsin. İndi bunu da bölmək üçün tərsində olan kəsirə vuracağım üçün burada ulduz işarəsi qoyuram, bu kəsiri fırladıram. Yəni, yuxarısına 1, aşağısına yazıram 2. Kəsir fırladandan sonra B-nin qiyməti üçün artıq bizim cavabımız hazırdır. CV və B-nin B üçün aldığım qiyməti yazıram. 2-ni 4-ə vurdum, elədi 8 və dolayısıyla B üçün aldığım qiymət 8-də 3 oldu. Və bunu da tapmış olduq. İndi bizdə nə var? A var, B var, C var, Y var. Bir dənə D deyir ki, mən hələ tapmamışsınız. D-ni tapmaq üçün də mən bu qutularımdan birini götürürəm. Məsələn, bu qutu işimə yarayar. CV. Bu qutunu gətirirəm. Buradan yerləşdirib istəyirəm ki, onu tapım. Gəlin, belə eləyək. Bunu yerləşdirək bunun altına. Bunu çəkək bura yuxarı. Biraz səliqəyə düşsün buralar. Ki, biz o istədiyimizi də tapa bilək. Bəli. İndi, mənim axtardığım hansıdır? Baxın, orada yazır ki, A bərabər imiş. A-nı kiçildək. A deməli, bərabər imiş. C üstə gələk, deməli 2, bu da D. Bu, buna bərabər imiş. Mən A-nı bilirəm, A-nın qiymətinin 1 olduğunu bilirəm. Deyirəm ki, 1 bərabərdir. C-nin qiymətinin də, deməli 3 böl 4 olduğunu bilirəm. 3 bölünsün 4, üstə gələk. D-nin qiymətini isə hələ bilmirəm. Olsun burada 2 nə? D. 2D. Bunu da yazdım bura. İndi keçirəm aşağı. Deyirəm ki, əgər 2D-ni axtarıramsa, məndə 2D bərabər olmalıdır. 1 çıxılsın 4-də 3, eləmi? Yəni 1, burada rəqəmlə yazaq, 1 çıxılsın 3 bölünsün neçə? 4. 1 çıxılsın 4-də 3. İndi yenə də burada artıq riyazi simvollara keçmək lazımdır. Riyazi simvollardan yenə kopyalayıram. Ctrl-C, V, gətirirəm, yazıram bura. Bu dəfə burada dayanan, belə deyək, ədəd. Artıq 2, B yox, 2, D-di. Bunu bu şəkildə eləyirik. 2, D bərabərdir. 1-i nə kimi göstərə bilərəm? 1-i təbii ki, 4-də 4 kimi göstərə bilərəm. 4-də 4 çıxılsın, 4-də 3. Daha aşağıya 4 yazaq. 4-də 3. Və nəhayət, buradan Ctrl-C, V. Bunu da bura gətirdik, qoyduq. Bunları çıxdı burada. İşarəndə işməyyatdan çıxıb. Burada çıx işarəsi qoyaq və burada da çıx işarəsi qoyaq. Məxrəcləri eyni olduğu üçün sürətlərini bir-birindən çıxa bilərəm. Və nəhayət burada alacağım qiymət deməli olacaq 4-də 1. Və bunlara artıq ehtiyacım qalmadı. 2 də bərabərdir. 4-də 1 ifadəsini aldıq. İndi isə bizə lazımdır ki, buradan D-nin bunu alandan sonra, indi isə bizə lazımdır ki, buradan D-nin öz qiymətini çıxarım. D-nin öz qiymətini çıxarmaq üçün yenə də bu kəsiri buradan kopyalayacağım. Çünki mənə bu kəsir lazımdır. Bu kəsiri kopyalayıb, gətirib yapışdırırıq bura. Və D-nin özünü tapmaq üçün D bərabər olur. Burada 4-də 1 idi yadınıza gəlirsə. Bu 4-də 1-i vururam. Deməli, belə deyək də, vuraq işarəsi buradadır. Vururam. Deməli, mənim burada kəsirim, əgər 2 idisə, 2-yə böləcəkdimsə, onda 2-də 1-ə təbii ki, nə eləməli idim? Vurmalı idim. Vururam bunu 2-də 1-ə. Burası biraz riyaziyyatdır, yəqin ki, anlayabilirsiniz mən burada nə eləməyə çalışıram. Və nəhayət, bunların vurulması nəticəsində CV və D-nin qiyməti burada alınır. 2-də 1-i, 4-də 1-i vurursunuz 2-də 1-ə, bu da eləyir sizdə 8-də 1-ə.
Bu hissəsini də tamam sildik. Bizə lazım olmadı. İndi burada biraz böyükdürlər bunlar. Mən bunlar biraz sıxışdırmaq istəyirəm. Onlar da sıxışmaq istəmirlər. Olsun, yəni sıkıntı yoxdur. Biraz sadəcə çox yer tuturlar. İstəmirdim belə çox yer tutsunlar bunlar. Amma deyirlər ki, biz azadlıq istəyirik. Problem yoxdur. Oyun yaşasınlar. Belə. Artıq mən A'nı tapmışam, B'ni tapmışam, C'ni tapmışam, D'ni də tapmışam, Y'ni də tapmışam. Amma bir sıkıntı var. Çünki bunların bir çoxu nə iləndir? Kəsirləndir. İndi gəlin, yenə də bu balaca qutucuğumu buradan götürüm. CV. Bu qutucuğu götürək, gələk bura. Və bunları kəsirdən azad eləmə işinə başlayaq. A'nın qiyməti üçün nəyimiz var? A bərabərdir, bilirsiniz ki, A'da elə böyüməkdən yanadır. A bərabərdir, 1-dir. B'nin qiyməti üçün bilirik ki, B bərabərdir. Haradadır B? 3 bölünsün 8-dir. C'nin qiyməti üçün bilirik ki, C bərabərdir. C haradadır? 3 bölünsün 4-dür. A, B, C və D'nin qiyməti üçün D bərabərdir. Bir kiçildək bunu. 1 bölünsün 8-dir. Və Y'nin qiyməti üçün də Y də bərabərdir. Bilirik ki, 1-ə. İndi bunları mən elə bir ədədə yenə də vurmalıyam ki, bunlardan həqiqi əmsallarım çıxsın. Yenə də özümə bir vuruq gətirirəm. Vuruğu artıq burada bir dəfə işlətmişəm. Və gəldik bura. Ctrl-V. Vuruğu yerləşdirdik. İndi maksimum burada məxrəc necədir? 8-dir. Ona görə vurmalı olduğum ədəd nədir? 8-dir. 8-ə vurandan sonra çıxan əmsalları tapaq və yerləşdirək yerlərini. Bu şəkildə bir iş olacaq. Biri 8-ə vuranda təbii ki, buradan 8 alınır. Burada 8, məxrəcdəki 8-dən ixtisar gedir, 3 qalır. 8, 4-dən ixtisar gedir, 2 qalır. 2-ni də 3-ə vururuq. Burada qalır deməli, bir dəqiqə. Burada qalır deməli bizdə 6 və 8 ixtisar getdi, məxrəclə birimiz qaldı və 8 bura birbaşa vuruldu. Bu da elədi nə? 8. Bütün əmsalları tapandan sonra artıq bu əmsalları yerinə yerləşdirmək vaxtı gəldi, çatdı. Nə böyük tənlikdir, nə qədər kiçilsəydik bunu. Shift-Ctrl deyək burada. 48-dir və 8-i ləğv eləsəm, məncə uyğun bir ölçüyə düşər. Düşdü. İndi A'nın qiyməti üçün tapmışdım 8. Gətirdim 8-i yazdım bura. B'nin qiyməti üçün tapmışdım 3. Gətirdim 3-ü yazdım bura. C'nin qiyməti üçün tapmışdım. C'nin qiyməti 6 idi. 6-nı yazdıq bura. D'nin qiyməti üçün 1 tapmışdıq, yazmadıq. Və Y'nin qiyməti üçün də 8 tapmışdıq, yazdıq. İndi isə gəlin, əmsallarımızı yoxlayaq. Görək, hər şey qaydasındadır mı? Bu tərəfdə 8 azot var. Burada 6 azot, burada 2 azot, burada 8 edir. Burada 5 hidrogen var idi. 5, 8-ə vurduq. 40 dənə hidrogen burada var. Yadımıza saxlayırıq. Deməli, 6 dəfə 4-ün 24 dənə hidrogen. 8 dəfə 2-in də 16 dənə hidrogen. 30, o da 40 dənə düz gəlir. Və oksigenə gəldik. 8 dənə oksigen burada var. 8 dənə oksigen burada var. Broma gəldik. 3-ü vurduq 2-ə. 6 dənə brom burada var. Və 6 dənə də brom burada var. Deməli, tənliyimiz artıq əmsallaşıb. Beləliklə, biz gəldik çatdıq ən axırıncı tənliyimizə və bu tənlik digərlərindən həqiqətən də fərqlənir. Amma ən çətin tənlikdir mi desəniz, xeyir, təbii ki, bundan daha çətin tənliklər də var. Bilmiyorum, indi bəlkə də bonus kimi birini də biz eləyə bilərik, bəlkə də yox. Gəlin, bunu həll eləyək. İndi deməli, bizə yenə də reaksiya tənliyini yazmaq üçün bir boks lazımdır və bu boksu götürürəm, gətirirəm, qoyuram bura. Bu dəfə işlərim bir qədər çox olacaq. Çünki təxminən bilirəm ki, burada daha çox iş görəcəm. Ona görə biraz bunu daha kiçik götürürəm ki, bacardıqca az yer tutsun. Bu, məncə, yetərli ola bilər bizim üçün. Belə, indi isə həmin reaksiyanı köçürək bu qutunun içərisinə yazaq ki, deməli, xrom, xlor 3 yazaq, üstə gələk brom 2 yazaq və üstə gələk kalium OH yazaq və buradan da alaq ki, kalium 2 belə yazaq. Xrom deməli O 4 yazaq və üstə gələk yazaq. Burada bir boşluq qoysaq əli olardı. Amma deyəsən qoya bilmədik. Və qoyduq məncə. Bəli, plus yazdıq. Deməli, kalium brom yazdıq burada. Üstə gələk kalium deməli xlor oldu burada. Və üstə gələk burada da yazdıq. H2.
H2O. Ay, sorry, sorry, sorry. Burada H2O yazanda deməli oksigeni yuxarıda yazmaq lazım idi. Yazdıq. Və bu tənliyi düzdür yuxarıdakı ilə bir də yoxluyuram ki, səhv olmasın, işimizi iki eləməsin. Kalium, krom, brom, kalium, xlor və su. Hər şey düzdür. Yuxarıdakı orijinal tənliyi ləğv edirəm. Mənim yeni yazdığım tənliyi orijinal tənliyi yerinə yerləşdirirəm. Və nəhayət, həmişəki qayda ilə A, B, bura C, bura deməli D, bura deməli Y yazırıq, bura gördünüz mü F yazırıq, bura da yazırıq G. Bəli, həqiqətən də möhtəşəm bir tənlikdir. G-yə qədər əmsallarımız var. Gəlin görək bu əmsalları biz necə tapacaq. Bəxtimiz orada gətirib ki, reaksiyada iştirak edən reagent sayı, daha doğrusu atom sayı o qədər də çox deyil. Bunlar nə qədərdir? Gəlin baxaq. Deməli, iştirak edir xrom, iştirak edir xlor, iştirak edir bizdə brom, iştirak edir kalium, maşallah xeyli iştirakçısı var imiş, iştirak edir oksigen və iştirak edir hidrogen. İndi digər bunu həll elək. Çünki yetərincə çox element iştirak elədi. Baxın, belə tənlikləri həqiqətən də həll eləmək bir qədər uzun vaxt aparır və konkret strategiyanız olmasa, üzərində çox dolaşa-dolaşa qala bilərsiniz. Gəlin indi saylarına baxaq. Görək, sağda və solda bu elementlərin hər birindən nə qədər var imiş. İndi, xromu sayıram. Görürəm ki, burada A qədər xrom var. Keçirəm tənliyin o tərəfinə. Görürəm ki, xrom D qədərdir. Başqa da bir xrom yoxdur. Xlora gəldim. Gördüm ki, burada 3A qədər xlor var. Baxın, haradan sayıram. A-nı vururam. İndeks olan 3-ə. Bunu bayaq demişdi. Artıq xırdalamaq istəmirəm. Və bura getdik. Ən axırda isə bizi gözləyir F qədər xlor. Deməli, bu da bərabər olur. 3A da bərabər olur nəyə? F-ə. Broma gəldim. 2 indeksidir bromun. Qarşısında da əmsal olaraq B var. 2B bərabər olur. Deməli, o tərəfdə brom başqa nə var? Y var. Başqa bir brom varmı? Yoxdur. Deməli, bu da bərabər olur Y-yə. Kaliuma baxırıq. Burada C qədər kalium var. Bir də obis tərəfdə isə deməli, bizdə var. 2 vurulsun. A, B, C, D qədər. Və orada başqa kaliumumuz, bəli, yenə var. Plus yazıram. Y qədər kaliumum var. Üstə gələk bir də F qədər orada kaliumum var. Başqa yoxdur ki, məncə yoxdur. Oksigenə gəldik. Oksigen burada nə qədər var? C qədər var. Üstə gələk. Başqa var mı? Yoxdur. Bərabər qoyaq elə birbaşa. 4-ü vuraq D-yə. Olsun burada 4D. Üstə gələk. O tərəfdə başqa oksigen görən var mı? Bəli, G var orada. Burada bir G yazdıq. Və nəhayət hidrogendəyik. Hidrogen deməli burada C qədər var. C bərabərdir. Başqa hidrogen görənlərdən xahiş olunur ki, 2G var orada deyəsən. 2G. Nə bunu da bu şəkildə burada yazdıq. İndi isə bu əmsalları bir qədər irəli çəkək ki, biz səliqəli dayansınlar ki, görək nə yazmışıq, nə qalıb. Bu şəkildə bunu biraz irəli. Bunu həmişə eləyim. Çünki səliqəli olanda artıq bilirsiniz ki, hansı yazılıb, hansı daha doğrusu yazılmayıb. Belə. Və bir də biz baxdıq, bir sıkıntı yoxdur. Çünki burada əgər bir səhv olsa, sonraki mərhələrdə o səhv özünü göstərəcək deyə bir də gözdən keçirdirəm. Və sıkıntımız düşünürəm ki, yoxdur. Biz davam eləyə bilərik. O da 2G-di, o da düzdür. Bəli, biz davam edirik. Növbəti mərhələdə bildiyiniz kimi bunlardan hansısa birini tapmaq lazımdır. Yenə mən sizə yenə də məsləhət görərdim ki, bu mərhələdə bir yoxlama siz də aparın. Çünki əgər tənliyiniz böyükdürsə, bu mərhələdə nəsə səhv gedibsə, onda növbəti mərhələrdə də bu səhv sizi izləyəcək. İlk öncə mənə elə birini tapmaq lazımdır ki, digərlərindən daha çoxunu mənə versin. Əgər mən A-ya bir qiymət təklif eləsəm, baxın görün A bizə nə verəcək. A bərabərdir 1 desəm, A mənə tez kimi satır? D-ni satır. Deyir ki, o da 1-dir. D bərabər oldu 1-ə. Aynən D-ni tapandan sonra F-i də satırlar onlar bir yerdə. F əgər bərabər idisə, deməli, 3A-ya, düzdür mü? Onda F-in qiyməti oradan təbii ki, çıxacaq 3 vurulsun 1, o da bərabərdir 3. Gördünüz mü? Bir taşla 3 quş buna deyirlər. Yəni, bir dənə A-ya qiymət verməklə mən həm, belə deyək də, həm A-nı tapdım, həm D-ni tapdım, həm də ki, getdim F-i
tapdım. Bu şəkildə üçünü tapmışıq. İndi sıkıntının böyüğü odur ki, digərlərinin bu fərdlərlə o qədər də əlaqəsi yoxdur. Yəni, neyi demək istəyirəm? Baxın, tutaq ki, burada C-lər, G-lər, D-lər bir qruplaşıblar. Fikir verirsinizmi? Mən bunların içərisində o qədər də çox müdaxilə eləyə bilmirəm. Amma təbii ki, deyir, riyaziyyatda çarələr heç vaxt bitmir. Yəni, bir yol tapıb, mən çalışıram ki, ora müdaxilə eləyim. Baxıram bura, deyirəm ki, C-nin qiyməti üçün görürəm ki, burada yazıblar 2G. Bunu bir işarələyirəm. Siz də altından xətt çəkin belə tənliklərdə. Ki bu sizin gözünüzə gəlsin. Bu dursun gözünüzün önündə. Bunu qoyduq bir qırağa. Və bir də burada bir şey görürəm. Nə görürəm? Görürəm ki, əgər bu 2G-nin yerinə, belə deyək də, 2G olan tənlikdə mənim digər fərdlərim C olan tənlikdə mənim digər fərdlərim D ilə G-dir. Yəni, qısası, bu iki tənliyin üzərində işləyəcəm. Bu tənliyi də işarələyim. Buradan bunu da işarələyək sarı rənglə. Bəli, bu iki tənliyin üzərində bir yerdə işləyəcəm. Necə işləyirəm? Baxın, yenə də Ctrl-V deyirəm. Bunu gətirirəm, bu qırağa yerləşdirirəm. İndi deyirəm ki, əgər C bərabərdirsə, baxın, C bərabərdirsə, deməli, 4D üstə gələk G-yə belə. Və aşağıda da bilirəm ki, C-nin özü bərabərdir 2G-yə. Onda C-nin 2G qiymətini gətirib burada yerinə qoya bilərəm. Onda burada yazaram ki, 2G bərabərdir 4D üstə gələk G. Tənliyim sadəcə G-dən və D-dən ibarətdir. D-nin də qiyməti məndə var. Nəyi gözləyirəm ki? 2G, G-ni bu yana keçirdik. G-nin biri çıxıldı. Qaldı G. G deməli, özü bu dəfə. G özü bu dəfə bərabər oldu. Nəyə? 4D-yə. Gördünüz mü? Və nəhayət, G-nin özünün qiymətini tapmaq üçün D-nin məndə olan qiymətini yerinə qoyuram. 4 vurulsun 1, o da bərabərdir 4-də. Və uzun uğraşlar sonucu biz nəyi tapmış olduq? Burada gördüyünüz, deməli, G üçün qiyməti də tapmış olduq. İndi mənim əlimdə A var, mənim əlimdə B yoxdur, mənim əlimdə G var, F var. Baxıram, orada görürəm ki, C deyir ki, G-ni tapmışsansa, gəl mənə də apar. Bəli, gedirik ora. Deməli, Ctrl-V yazaq, daha doğrusu V yazaq, bunu köçürək bura. Bir dənə də hesablama aparacaq burada. Bu hesablamada da nəyi tapacaq? Bax, bu axırıncı hissəni. C bərabərdir, 2G ifadəsi üzərində hesablama aparıq. Əgər G-nin qiymətini bilirəmsə, C bərabər olacaq məndə. 2 vurulsun 4, o da bərabərdir 8. Təbriklər və bir nəfər daha artıq bizimlədir. Bu da bizdədir. İndi isə məndə nə yoxdur? Bir baxım görüm, A var, deməli, B-nə baxaq, B bizdə yoxdur. B yoxdur. B-ni hardan tapmaq olar? Baxın, bura bir dənə fikir verək. B buradadır. Fikir verirsinizmi? B-ni tapa bilmək üçün məndə Y-nin qiyməti olmalıydı. Hal-hazırda Y-nin qiyməti məndə varmı? Yoxdur. Amma mən o Y-nin qiymətini bir yolla tapıb çıxara bilirəm. Gəlin görək necə. Bu ifadə artıq işlənməlidir. Bax, bu ifadə. Bir dənə işarələyim bunu. Bu ifadənin içərisində bizə lazım olan çox şey var. Yəni, bunu sarı rənglə işarələyək. Bu ifadənin içərisində C var. Hansı ki, mən C-nin qiymətini bilmirəm. O ifadədə D var. Mən onun qiymətini bilirəm. F var. Mən onun qiymətini bilirəm. Y var, mən onun qiymətini nəyə bilmirəm, bilmirəm. Amma riyaziyyat hər zaman işə yarayır. Gəlin, onda belə bir şey eləyək. Bunu çəkək qırağa, o ifadənin içərisində biz daha yaxından baxaq, görək, orada nə var imiş. Deməli, yazırıq ki, C bərabərdir, kiçiklə. C bərabər imiş, orada deməli 2D var, üstə gələk Y var, bir də üstə gələk nə var? F var. İndi, mən buradan nəyin qiymətini bilirəmsə, yerinə təbii ki, yazacam. C-ni bilmirəm, C-ni saxlayıram. Siz də bilmədiyinizi saxlayın, deməyin. D-nin qiymətini bilirəm, 2-ni 1-ə vursam 2 eləyər. Üstə gələk, deməli, Y-nin qiyməti buradadır. Üstə gələk, F-in də qiyməti buradadır. İndi, C-nin qiymətini bilirikmi? Bilirik. C-nin qiymətini də bayaq tapmışıq, 8-dir, əmi? C-ni silib yerinə
8'i də yaza bilirik. Və burada məndə qaldı y ilə f. Onda yaza bilərəm ki, y üstə gələk, bir dəqiqə, y üstə gələk f bərabərdir. Yəni, y ilə f-in cəmi 8-dən 2 çıxacam, qalacaq məndə 6. Əgər y ilə f-in cəmi 6-dırsa və y ilə f-i a ilə b ilə ifadə eləmək mümkündürsə, onda vəziyyət dəyişir. Baxın, onu a ilə b ilə necə ifadə eləmək mümkündür? Baxın, bura fikir verin, y bərabərdir. Burada 2b yazılıb. Və bunu bir hansısa bir rəng ilə işarə eləyək ki, bunu diqqətimiz çəkilsin bura. Deməli, bu rəng yaxşıdır. Baxın, burada yazılıb ki, deməli, y bərabərdir 2b və burada da yazılıb ki, f bərabərdir, deməli, 3a. Deyə bilərsiniz ki, bu bir möcüzədir. Xeyr, bu bir möcüzə deyil. Yəni, əslində, bütün tənliklərə diqqətlə baxsanız, bu cür qısa yollar həmişə var. Yəni, hassas oldu ki, onları tez zamanda görüb məsələnizi həll edə bilərsiniz. Və onda belə eləyək. Y-nin yerinə mən götürüm yazım 2B. Üstə gələk. F-in də yerinə yazım nə? 3, deməli, A. Və bu ifadələrin cavabı mənə verəcək nəyi? Verəcəklər, deməli, nəyi? 6-nı. Və xoşbəxtlikdən məndə A-nın qiyməti var. Baxın, A bərabərdir 1. Burada artıq biz onu tapmışdıq. Deməli, bizdə burada olmayan bir dənə nədir? B-dir. İndi işləyirik. Yazırıq ki, 2B, deməli, bərabərdir. 6 çıxılsın, bu tərəfə keçir. 6 çıxılsın, 3-ü vururam 1-ə, 3. Və nəhayət yazıram ki, 2B bərabərdir. 6-dan 3-ün çıxdım, 3 qaldı. Və B-nin özü üçün də yazdım ki, kiçik yazaq. B-nin özü üçün də yazdım ki, B bərabərdir. 3, belə deyək, bölünsün. Nəyə? 2-yə. Kəsirləri yenə də sevirik. Kəsirlərdən qorxmuruq. Çünki kəsirləri sonra lazım olan ədədlərə çox rahatlıqla çevirə biləcək. Nəyimiz var, nəyimiz yoxdur? A var, B var, C var, D var, Y hələ də yoxdur, F var. Yeni tapmaq üçün də 2B bərabərdir Y ifadəsindən artıq onun da qiyməti hazırdır. Baxın, bir dənə də ifadə gətirək. Bunu da bura qoyaq. Baxın, biz bilirik ki, orada bir ifadə var da. Bizdə deməli olmayan y-dir. Bəli, və 2b əgər bərabərdirsə y-yə və bu zaman y-nin qiymətini tapmaq üçün b-dəki qiyməti nəyə vurmalıyam? 2-yə vurmalıyam. B-dəki qiymət bu dəqiqə nədir? Kəsirləndir. Ona görə mən bir dənə kəsir gətirəcəm bura və onu kəsirlə həll edəcəyik. Ctrl-V, bir dəqiqə bunu biraz kiçildə bilsəydik, əlaydı. Çünki bayaq da bu mane oldu bizə. Əla. İndi deməli, burada 2D deyil, 2B-dir. 2B bərabərdir. Sorry. Deməli, bu tək kəsir bu tərəfdədir. Onda deməli, biz bunu buradan yığışdıraq. Qoyaq kəsir bu tərəfdə qalsın. Və deməli, B-nin qiyməti bizdə nə idi? 2 vurulsun. Buraya yazaq deməli, 2 ulduz işarəsi. 2 vurulsun. B-nin qiyməti bildiyiniz kimi 2-də 3 idi. Yəni, kəsirin aşağısında 2 var. 2 vurulsun, 2-də 3 bərabərdir. Nəyə? Y-yə. Yəni, dolayısıyla y-ni tapmaq üçün bu ifadəni həll eləmək lazımdır. Belə deyir. Və Ctrl-C-V bunun bir nüsxəsini alaq aşağı. 2 ilə 2 təbii ki, ixtisar gedir. Və nəhayət, heç bunu yazmağa ehtiyac yox imiş. Y bərabər olur nəyə? Y bərabər olur 3-ə. Y-nin 3 qiymətini də artıq biz nə deyik? Bu ifadə sayəsində tapdıq. İndi gəlin görək, bizdə nə var, nə yoxdur. 3 bərabərdir Y. Y bərabərdir 3 olsaydı daha xoş görünərdik. O görək yaza bilirikmi? Deməli, Y bərabərdir 3. Yəni, onu da yaza bildik. Və nəhayət, görək bizdə nə var? Belə. A-mız var, B-miz var, C-ni tapdıq, D-də var, Y-də var, F-də var, G-də var, hamısını tapmışıq. Amma bəziləri kəsirdədir. Kəsir məsələsini də həll eləməyin, Ctrl-Z, kəsir məsələsini də həll eləməyin qaydasını özünüz neynirsiniz, bilirsiniz. Kəsir məsələsini həll eləmək üçün neynəmək lazım imiş? Bunu götürək buradan, 2 dəqiqə. Ctrl-C, V, gətirdik bunu, qoyduq bura. Kəsir məsələsini həll eləmək üçün bütün ifadələri təzdən yazmaq lazımdır bura. A deməli, bərabərdir 1-ə, B bərabərdir, deməli, B-ni tapsaq, 3 bölünsün 2 idi,
C-ni tapdıq. C bərabərdir deməli. C-ni tapaq. C-ni tapdıq 8-ə. Deməli A, B, C, D-ni tapaq. D bərabərdir deməli bizdə 1-ə. Y-ni tapaq. Y bərabərdir. A, B, C, D, Y-ni görənlər Y bərabərdir 3-ə. Və A, B, C, D, Y. Bu da F-di. F-i də bərabər imiş. Neçiyə? 3-ə. Və bir sıkıntı yoxdursa, mən birini unutmuşam deyəsən. Bir də fərd var orada. G var. G-ni görən var mı? G-ni var. G 4-dür. Orada da yazaq ki, deməli G də bərabərdir 4-ə. Və bütün əmsallarımı bir yolundan da olsa tapdıq, gətirdik, çıxartdıq bura. İndi sıxıntı odur ki, bunları yenə də nəyəsə vurmaq lazımdır. Buradan bir dənə də vuruq götürürəm. Baxın, Ctrl-C, Ctrl-V. Buradan vuruq götürdük. Neçə vuracaq? Əmsal, indeksə, indeks yox, kəsrin altı, məxrəc. Məxrəcə vuracaq, 2 bura yazdıq. O dəqiqə bilinir ki, kimə müəllimiyəm? Riyaziyyat terminləri ilə kimə terminlərini qarışdırmağımdan hiss olunur. Belə, 2-yə vurandan sonra burada oldu 2. Burada deməli, bunu da sildik. 3-ün özü qaldı. 8-i 2-yə vurduq. Burada deyir 16 olacağım. Burada D, burada 1. Artıq 2-dir. 3, 2-yə vurmuşuq 6 olub. 3, 2-yə vurmuşuq 6 olub. 2, 4 idi. 2-yə vurduq 8 oldu. Və indi əsas məsələ bunları yerinə yerləşdirmək. Bunları bir qədər yuxarı çəkək ki, səliqəli dayansınlar və tənliyimizi gətirək, CV gətirək, yerləşdirək bura. Deməli, indi isə biz burada əmsallarımızı yerləşdirməliyik. A üçün tapdığımız yeni əmsal 2-dir, B üçün tapdığımız əmsal 3-dür, C üçün tapdığımız əmsal, deməli, C üçün tapdığımız əmsal 16-dır burada. Deməli, D üçün tapdığımız əmsal 2-dir. Deməli, Y üçün tapdığımız əmsal 6-dır. Və F üçün tapdığımız əmsal 6-dır. Və G üçün tapdığımız əmsal da nədir? 8-dir. Bu şəkildə tənliyimiz əmsallaşdı. Videonu bitirmədən öncə mən istəyərdim ki, sizə bir də bir maraqlı məlumatı çatdırım. Bunu da yazmaq üçün bu qutunu gətirək bura. Və biz siz minə yazaq? Yazaq ki, cəbri, ay, sorry, ingilis dilindədir. Deməli, cəbri, belə yazaq, cəbri üsulun üstünlükləri. Üstünlükləri. Yəni, niyə biz cəbri üsuldan istifadə etməliyik və onun hansı üstünlükləri var? Deməli, üstünlük 1, nöqtə, enter, bir dəqiqə nöqtə qoyaq. 1 nöqtə enter. İlk üstünlüyümüz ondan ibarətdir ki, cəbri üsul bizə bütün əmsalları verir. Belə deyək də, bütün əmsalları verir. Digər üsullar bizə bildiyiniz kimi bir neçə əmsal verə bilir. Cəbri üsul həmişə, belə deyək də, dəqiq işləyir. Yəni, şans yeri qoymur cəbri üsul. İşləyir. Və üçüncü, heç bir əzbərçiliyə heç nəyi yadda saxlamaq lazım olmur. Heç nəyi yadda saxlamaq lazım olmur. Nə demək istəyirəm? Məsələn, oksidləşmə reduksiyada siz, deməli, oksidləşmə dərəcələrini yadda saxlayırdınız və s. və s. Yəni, bunlar burada yadda saxlamağa ehtiyac olmayan məsələlərdir. Və bu gördüyümüzü də biz, deməli, istəyirəm ki, yaxşı bir şəkildə işarə eləyək və bu da olsun cəbri üsulun üstünlükləri. Yəni, niyə biz cəbri üsula belə çox yer verməliyik? Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, yorucu bir video olmadı və cəbri üsulu necə möhkəmləndirə bilərsiniz? Bunun tək yolu müxtəlif reaksiya tənliklərinə baxaraq daha çox reaksiya tənliyini həll etməkdir. Bir dənə bonus demişdim, düzdür, amma yetərincə yoruldum. O bonus qalsın. İnşallah növbəti videoda biz daha çətin tənlikləri yığarıq bir yerə və həmin bonusu da onun içində
nəzərdən keçirdərik. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.